Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin və bihi nəsta'in. Salam, əziz və hörmətli tamaşaçılar. Yenə sizinlə Şərq ədəbiyyatında ilahi mərifət verilişində yenidən sizinlə birlikdəyik. Və keçən dəfə biz ümumi olaraq Şərq ədəbiyyatında ilahi mərifət haqqında ümumi məlumatlar verdik və qeyd etdik ki, gələn verilişlərimizdə Sədi Şirazinin qəzəlləri əsasında davam edəcək inşallah. Və bugün Sədi Şirazinin Adəmiyyət qəzəlini inşallah izah edəcəyik. Öncə şeir haqqında Qur'andan bəzi ayələri inşallah xidmətinizə çatdırmaq istəyirik. Çünki Qur'an-ı Kərimdə şeir və şairlər bir mənalı qəbul olunmur. Ümumiyyətlə, Qur'anda şairlər iki dəstəyə ayrılır. Yəni, cahiliyyə şairləri və bu cahiliyyə şairləri fəqət Qur'anın zamanı ilə məhdudlaşmır. Yəni, Qur'andan sonra da davam edir. Yəni, cahiliyyə dönəmi şairləri, yəni cahiliyyəti tərənnüm edən şeir və şairiyyət, yəni əxlaqsızlığı şairlər və bu təbii ki, qəbul olunmur və bu Qur'an tərəfindən rədd olunur. Amma Qur'an bütövlükdə şeiri və şeiriyyatı rədd etmir, şairləri və ədibləri rədd etmir. Qur'an istisna olaraq qeyd edir və zikr edir. İstəyirəm ki, Qur'an-ı Kərimdən ümumiyyətlə şeir və şairlər haqqında olan ayələri diqqətinizə çatdıran Şüəra surəsi var Qur'an-ı Kərimdə, Şairlər surəsi və bu surədəki olan ayələri, şeir haqqında, şairlər haqqında olan ayələri izah etdikdən sonra məlum olacaq ki, Qur'anın şeirə olan münasibəti bir mənalı deyil. Yəni, Qur'an bəzi şeirləri, o məzmununda fəsad olan şeirləri, məzmununda pozğunluq olan şeirləri, əxlaqi tənəzzül olan şeirləri qəbul etmir, həmin şairləri qəbul etmir. Amma imanda olan, yəni təvhiddə olan, yəni ilahi mərifəti çatdıran və tərənnüm edən şeirləri və ədibləri Qur'an vəsf edir və Qur'an qəbul edir. Qur'an-ı Kərimdən bu ayələri diqqətinizə çatdırım. Allahu Teala Şüəra surəsinin 224-cü ayəsində buyurur ki: "Və-şşu'ara yettabi'uhumul gavun." Şairlərə azğınlar tabe olurlar. Yəni burada artıq şüəra burada mütləq mənada deyil, yəni istisnalar təbii ki vardır. Yəni o şairlər ki, onlar cahiliyyə əxlaqını təbliğ edirlər öz şeirləri vasitəsilə, onlara təbii ki azğınlar tabe olurlar və tez də uyurlar həmin insanlara. Məsələn, əxlaqsızlığı tərənnüm edən şairlər olubdur Peyğəmbərdən öncə, ərəb cahiliyyə dönəmində, yəni zinanı təbliğ edən şairlər olmuşdur. Qadın, yəni gözəlliyini mənfi mənada təbliğ edən şairlər olmuşdur ki, yəqin ki, Qur'an-ı Kərimin məqsədi həmin şeirləri və şairləri çatdırmaqdır. Deyir ki, "Ələm tərə ennəhum fi kulli vadin yəhimun." Yəni, görmürsünüz, onlar hər vadiyə daxil olurlar. Yəni, çox böyük iddiaları vardır, yəni bunların əksəriyyətinin. Amma bu iddialara baxmayaraq, onlar öz iddia etdikləri kimi deyirlər. Yəni, bəziləri aşiq olduğunu çatdırmaq istəyir, bəziləri hikmət xəzinəsinə yetişdiklərini çatdırmaq istəyir, bəziləri arif olduqlarını, övliya olduqlarını öz şeirləri ilə çatdırmaq istəyir, vəsf edirlər özlərini belə. Amma Qur'an deyir ki, onlar belə deyil və وَأَنَّهُمْ يَقُولُونَ مَا لَا يَفْعَلُونَ. Onlar əməl etmədiklərini deyirlər. Yəni, onların şeirlərində sən onları əksəriyyətini məqama çatmış insan kimi görərsən. Amma bunlar cahil olduqları üçün, amma bunlar Allahın dinində olmadıqları üçün, bunlar Peyğəmbərə tabe olmadıqları üçün, Qur'ana tabe olmadıqları üçün, bunlar öz dediklərinə əməl etməzlər. Yəni, çatmayıblar o məqamlara. Fəqət boş iddiadan başqa bir şey deyil. Amma Allahu Teala burada istisna olaraq deyir ki, "İlləl-ləzinə amenu." Amma iman gətirənlər deyir, istisnadır. "Və-amilus-salihat." Və iman gətirdikdən sonra salih əməllər edənlər istisnadır. Və zəkarullaha kəsiran. Və Allahı çox zikr edənlər istisnadır. Yəni, Qur'an 3 sifət bəyan edir və bu 3 sifətdə olan şairlər artıq həqiqi şairlərdir, həqiqi ilahi şairlərdir. Yəni,
həqiqi mərifəti, ilahi mərifəti tərənnüm edən, öz şeirlərində təbliğ edən, insanlara ilahi mənaları çatdıran şairlərdir. Onların birinci sifəti illəl-ləzinə amenu, iman gətirmək. Yəni doğru, düzgün Allah haqqında imana sahib olmaq, yəni əqidəsində doğru olmaq, doğru bir etiqada sahib olmaq Allah haqqında, axirət haqqında, qiyamət haqqında, nübüvvət haqqında və sonra və amiləs salihat, yəni imanlarına bağlı olaraq salih əməl etmək, yəni imandan salih əməl doğur. Əgər bir şair, əgər bir arif, yəni bir ədib iman gətirdikdən sonra əməli salih etmirsə, deməli imanında doğrusu deyildir. İmanı təsdiq edən biri deyildir. Yəni əməl imanı təsdiq edən bir həqiqətdir. Yəni əgər salih əməl yoxdursa, iman deməli praktik olaraq özünü insanın vücudunda təsdiq etməmiş olur. Ona görə o şairlər ki, bu ikinci sifətə də sahib deyirlər, onların da şeirləri azğınlıqdır, onların da şeirləri insanları deməli həqiqətdən azdırar. Və zəkarullaha kəsirən və Allahı çox zikr edərlər. Yəni üçüncü mərhələ artıq sırf yəni irfani mərhələdir. Yəni yalnız Allahı zikr edirlər. Daim Allahladır qəlbləri. Daim əgər qəlblərində Allahı zikr edirlərsə, o zaman dilləri ilə bəyan etdikləri də, kəlamları ilə bəyan etdikləri də, şeirləri ilə bəyan etdikləri də o ilahi zikrin tərənnümü olacaqdır. Allaha olan məhəbbətin, Allaha olan mərifətin, Allaha olan bağlılığın deməli insanlara bəyanı və insanlara çatdırılması olacaqdır. Belə xülasə olaraq bunu qeyd etdik ki, yəni Qur'anın şairlər haqqındakı olan fikri mütləq mənada mənfi deyildir. Bəzi şairlər istisnadır. O şairlər ki, onlar Qur'an mövzularından ilham alırlar, dini mövzulardan ilham alırlar və Allaha bağlıdırlar, axirətə bağlıdırlar, imanları yerindədir, əməli salihləri vardır və Allaha çox zikr edirlər. O şairlər təbii ki, insanları haqqa çağırır. Onlar deməli, hər vadidə azan şairlər deyil. Yəni Qur'anın bəyan etdiyi kimi, hər vadiyə girib o vadidə azan və insanları da azdıranlar deyil. Bəlkə onlar deməli, insanları tövhidə səsləyən, insanları ilahi mərifətə səsləyən şairlərdir və onlardan birinin bu günləri şeiriyyat aləminə daxil olacağıq və o Sədi Şirazidir. Sədi Şirazi 13-cü əsrin ən böyük şairlərindən biri hesab olunur, ən böyük ədiblərindən biri hesab olunur. Baxmayaraq ki, Sədi Şirazinin zamanı iki böyük İslam dünyasına, iki böyük hücuma, iki böyük təcavüzə uyğun gəlmişdir. Birincisi, yəni şərqdən gələn Monqol istilası, deməli, İslam dünyasını böyük bir təhlükə ilə üz-üzə qoydu. Yəni Monqollar şərqdən hücum etdilər və Xorasanı, İranı, Azərbaycanı, İraqı, Anadolunu aldılar və böyük deməli İslam mədəniyyətini təhdid etməyə başladılar. Böyük kitabxanalar yandırıldı, böyük deməli məscidlər, mədrəsələr bağlandı, bütxanalar açılmağa başladı. Yəni İran və Azərbaycan, Xorasan ərazilərində və bu İslam üçün böyük bir təhdiddir. Təbii ki, bu hücumlar bizim o dövrdə yetişən şairlərimizin də ruhunda əsər qoydu, təsir qoydu, fikirlərində təsir qoydu və onları təbii ki, mübarizəyə qaldırdı və bir də ikinci bir təhlükəni İslam dünyası üçün qeyd etmək istəyirəm Sədi Şirazinin doğulduğu və böyüdüyü bir dönəmdə, yəni 13-cü əsrdə. Bu, yəni qərbdən gələn təhlükə idi İslam dünyası üçün. Xaç yürüşlərini, səlib yürüşlərini misal çəkmək olar ki, təbii ki, Sədi Şirazi özü də səlib yürüşlərinə qarşı mübarizəyə qoşulan bir şəxsiyyət, bir insan olmuşdur və özü də deməli xaçlılar tərəfindən, xristianlar tərəfindən əsir götürülmüşdür. Bir müddət onların əlində əsir qalmışdır. Sonradan bir insan tərəfindən, bir mömin tərəfindən satın alınaraq azad edilmişdir. Yəni onda olan istedadı, onda olan şairlik gücünü görən həmin şəxs, həmin tacir onun öz pulu ilə satın almış və sonradan azad etmişdir. Və Sədi Şirazinin həyatı əslən iki dönəmə bölünür. Biri deməli
Səyahat dönəmidir. Yəni Sədi həyatının 50-dən yuxarı 60-a qədər olan dönəmini, daha doğrusu 50-yə qədər olan dönəmini səyahatda keçirmişdir. Yəni Orta Şərqi gəzmişdir. Sonra Şimali Afrikanı gəzmişdir. Misir, sonra Suriya, Ərəbistan, ondan sonra Şərqə doğru getmişdir. Yəni Hindistan, Çin, Orta Asiya bu ərazilərin hamısını gəzdikdən sonra sonradan yenidən öz məmləkətindən dönmüş, Şiraza dönmüş və ömrünün sonuna qədər Şirazda deməli ədəbiyyatla məşğul olmuşdur, şeiriyyatla məşğul olmuşdur, əsərlər yazmışdır. Onun böyük əsərləri vardır: Bustan, Gülüstan. Təbii ki, inşallah gələcəkdə əgər imkan olarsa biz Bustandan və Gülüstandan da bəzi nümunələri inşallah xidmətinizə çatdırarıq. Amma əsas olaraq, yəni bu gündən etibarən əsas olaraq biz onun qəzəlləri üzərində dayanacağıq və bu gün qeyd etdiyimiz kimi bugünkü qəzəlimiz adəmiyyət, yəni insanlıq məqamı haqqında Sədinin tərənnüm etdiyi qəzəli biz diqqətinizə çatdıracağıq. Və həmin qəzələ inşallah xidmətinizə çatdırıb və oxuyuruq. Sədi Şirazi buyurur: Təni Adəmi şərif əst, becani adəmiyyət, nə həmin libası zibast, nişan adəmiyyət. Yəni bu beytdə təbii ki, çox dərin mənalar bu beytdə vardır və bu mənalar ondan ibarətdir ki, insan vücudu Sədiyə görə insan vücudu fəqət bədən deyildir. İnsanın şəxsiyyəti fəqət onun bioloji bədənindən ibarət deyildir. Ona görə deyir ki, təni Adəmi şərif əst. Adəmin vücudu, bədəni şərifdir, şərafətlidir, kəramətlidir. Becani adəmiyyət. Amma bu şərafət bədənə görə deyildir. Yəni, fəqət zahiri vücuda görə deyildir. Bizim anladığımız, yəni insanların əksəriyyətinin anladığı, yəni mənaya görə deyildir. Yəni bir insandan onun şəxsiyyəti haqqında biz soruşduğumuz zaman, sən kimsən deyə soruşduğumuz zaman, həmin insan təbii ki, öz bədənini düşünür, öz varlığını düşünür, öz varlığını bədəni olaraq düşünür, bioloji vücudu olaraq düşünür və bioloji vücud olaraq düşündüyü üçün özünü bir bədən kimi təsəvvür edir, bir bədən kimi təqdim edir. Ona görə deyir ki, nə qədər ki bu həyatda varam, mən varam və bədənim aradan getdikdən sonra mən də aradan gedəcəyəm. Yəni insan öz şəxsiyyətini, insan öz kimliyini bədən mühasirəsində, bədən məhdudiyyətində qəbul edərsə, o zaman öz varlığını da fəqət bu dünyadakı varlığı olaraq qəbul edəcəkdir. Dünyadan sonraki həyatı həyat qəbul etməyəcəkdir. Çünki bədən dünyada yox olur, öldükdən sonra torpağa qarışır, çürüyür, sümüklər də aradan gedir bir müddətdən sonra və insan, ona görə də dünyəvi insanlar, ona görə də özünü bədən bilən insanlar axirəti qəbul etmirlər və öz şəxsiyyətlərinin daha dərin olmasını, öz şəxsiyyətlərinin bədəndən daha dərində olmasını, yəni ruhi bir şəxsiyyətə sahib olmaqlarını onlar qəbul etmirlər. Amma bu beytdə Sədi o mənanı çatdırmaq istəyir ki, mən elə bir insanam ki, demək istəyir ki, bu mənanı, bu məqama çatmış insanam ki, təni Adəmi şərifəs, becani adəmiyyət. İnsanın bədəni çox şərafətlidir, amma bədənə görə deyildir, becani adəmiyyət. Bədəndə olan ruha görədir. Yəni, insan ruhudur insanın bədəninə şərafət qazandıran. İnsan ağlıdır insanın bədəninə şərafət qazandıran. Sonra deyir, nə həmin libası zibas, nişani adəmiyyət. Yəni, insanın gözəlliyi, insanın şərafəti, onun gözəl libası, onun gözəl bədəni, onun gözəl görünüşü deyildir. Onun adamlığı və kəraməti və şərafəti onun ruhu ilə ölçülür. Nəinki onun libası ilə. Ona görə deyilir ki, nə həmən libası zibas, nişanə adəmiyyət. Yəni, o gözəl libas onun adamlıq nişanəsi və əlaməti deyildir. İnsanın insanlıq nişanəsi və əlaməti onun ruhu keyfiyyətləri ilə ölçülür. Bizim vaxtımız tamama yetdi. Hörmətli tamaşaçılar, sizinlə sağollaşırıq və gələn verilişimizdə bu qəzəlin digər beytlərinin izahını verəcəyik. Sağ olun, salamat qalın.
Hmm.